Allaha salam, salam olsun əziz qardaşlar və bacılar. Bu gün toxunacaqım mövzu dua və ibadətdir. Hər bir əşyanın öz təyinatı var. Avtomobil ondan, ondan ötürü istehsal olunub ki, sərnişinlər ona minib uzaq məsafəyə gedə bilsinlər. Bu saat ondan ondan ötürü istehsal olunub ki, biz ona baxıb vaxtımızı öyrənə bilək. Televizor ondan ötürü istehsal olunub ki, biz onun qabağında oturub veriləşlərə baxaq belə. Yəni bütün dünya əşyalardan ibarətdir. Bu əşyaları biz insanlar istehsal edirik müəyyən məqsədlə. Bəs insan özü hansı məqsədlə istehsal olunub? Job desə, yəni yaradılıb. Axı bizim də təyinatımız var. Əgər biz bu əşyaları müəyyən məqsədlə istehsal edirik, bəs bizi Allah nə üçün yaratıb. Bizim də məqsədim yaradılması məqsədimiz var. Bu sual da Cababı Quranda verilir. Mən cinləri və insanları yalnız ondan ötürü yaratdım ki, mənə ibadət etsinlər. Əzzariyyət surəsi aya 56. Deməli biz ibadət üçün yaratmışıq, yaradılmışıq. Və əgər ə, biz hansısa bir televizor xarab olsa, verilişi göstərməsə və ya xur bu saat xarab olsa və biz ona baxıb vaxtımızı öyrənə bilməsək Və 451 avtomobil xarab olub, sərnişənləri daşıya bilmirsə, həmin əşyaları biz nə edirik? Həmin əşyaları biz toplayırıq zibilə. Çünki artıq lazımsız bir əşyadır. Və insan ibadət etməyəndə artıq o insan lüzumsuz olur. Həmin o xarab olmuş və işləməyən əşyalar kimi insan lüzumsuz olur bu həyatda. Çünki insan nə üçün yaradılıb? İbadət üçün, onu da eləmir. O Allah üçün lüzumsuz olur. Əlbəttə mən dinləyən bəzi adamlar deyicilər ki, əşi bu namaz qılmaqla iş bitmir axı. Əsas odur ki, mənim ürəyim təmiz olsun. Heç kimə bostana daş atmayım, heç kimin gıybət eləməyim, kasıbə əl tutmayım. Əsas budur. Ə, namaz qılmaq ə, dindarlara aiddir, mollalara, şeyxlərə, məscidlərdə oturanlara aiddir. Biz müasir insanıq. Əsas ürək təmiz olsun. Və elə namaz qılanlar var ki, namaz qılır, amma min xoqqalardan çıxadılar. Qadınlar var ki, hijab geyinirlər, nə bilin, zina ilə məşğul oldular. O sözü diyan adamlara mən müraciət etmək istəyərdim və müraciət edirəm. Bəli. Sizin bəzi sözlərinizdə həqiqətən həqiqət var. Oxuyuram. Sizin sözünüzə güvvət Quran ayəsini oxuyuram. Vay halına onamaz qılanların ki, onlar namazlarında səhlənkardlar. Onlar riyakardlar və az bir şey verməkdən belə imtina edirlər. Maun surəsi ayələ 47. Fikir verin. Elə namaz qılanlar var ki, siz demişken, onlar ancaq namaz qılmaqla məşğuldur və heç bir yaxşılıq əməl etmirlər. Kasıbdan üz döndərir, mərhəmmət göstərmir, ümumiyyətlə cəmiyyətdə özünü laqeyd kimi aparır. Amma namazın vaxtı gələndə, a, oh, vaxtdır, tez qaçır namaza. Allah belə namaz qılanları hədəliyir device sizin halınızda. İndi sizin danışdığınızda səhflər də var. Əgər düşünün, əgər Allah namaz qılanları hədəliyirsə, indi görün namaz qılmayanların ağibəti necə olacaq? Çünki ibadət və yaxşılıq etmək, yaxşı əməl bunlar vəhdət təşkil edir. Biri olmayanda o birisinin mənası itir. Yəni namaz qılır amma yaxşılıq eləmir. Bu çox pisdir. Amma yaxşılıq edir, namaz qılmır. O da pisdir. Qurana nəzər salaq. Rəbbiniz dedi: "Mənə dua edin, mən də sizə cavab verim." Həqiqətən mənə ibadət etməyə təkcəbür göstərənləri cəhənnəmə zəlil olaraq girəcəklər. Qafur surəsi ayə 60. İndi Allah bu dəfə namaz qılanları Necəki namaz qılanları hədəliyir ki, niyə yaxşılıq əməl etmirsən. İndi Allah əksinə yaxşılıq edən amma ibadat etməyənləri hədəliyir. Çünki ibadat və yaxşılıq vəhdət təşkil etməlidir. Həm ibadat etməlisən Allah'a, həm də yaxşılıq etməlisən. Əlbəttə bəziləri deyirlər ki, mənim vaxtım yoxdur namaz qılmağa. Gedirəm işə, gəlirəm, nə bilin, uşaqdır, arvadına paltar almaq lazımdır, məktəbə qaçıran uşağı, əskerlikə yox oğlumu salıram, yoruluram, gəlirəm, Allah namaz qılma vaxtım yoxdur. Qardaş, bəs nə tərar olub ki, sən saatlarla çayxanada nam nəft vurma vaxtını tapırsan? E, e, WhatsAppda oturub saatlarla sevdiyin insanla e, e, mesajlaşa bilirsən oturup televizyaya saatlarla baxa bilirsən amma Allaha 5 dəqiqə vaxt tapırsan səcdə edib ona dua etməyə vaxtı tapmırsan sən kimi aldadırsan və ə, ə, bugünkü mövzumu sonunda belə bir Quran ayəsi oxumaq istəyirəm kitabdan sənə vəhy olunanları oxuyub namaz qıl həqiqətən namaz çirkin və yaramaz işlərdən çəkindirir. Ən-Qəbul surəsi aya 45. Deməli, Allah deyir ki, kim dua eləsə, namaz qılsa, ibadət eləsə, o adam avtomatik olaraq pis əməldən çəkinər. Əgər bir insan namaz qılırsa, amma eyni zamanda qeybət elisə, əxlaqsızlıq elisə, oğurluq elisə, deməli bunun imanında və yaxud namazlarında problem var. O təmiz qılmır, səmimi qılmır. Əgər insan səmimi Allah'a ibadət edirsə, o avtomatik olaraq günaha getməyəcək. Onda belə bir istək də olmayacaq. Və yenə də mən müraciət edirəm namaz qılıb yaxşılıq etməyənlərə və müraciət edirəm yaxşılıq edib ibadət etmənlərə. Vəhdət lazımdır. Hər ikisi ibadət və yaxşılıq. Ona görə də mən sizi Allahə ibadətə çağırıram. Dua edim. Nətar olub ki, sən Onu çox istəyəndə, saatdanla mama, ay aynaca, mən səni sevirəm ona gözəl sözlər deyirsən. Sevdiyin qızdan ayrıla bilmirsən. WhatsApp-da ona ürək, öpüş göndərirsən. Çürə yemirsə, çürə yeyə WhatsApp-a yazır, səni sevirəm, öpüş göndərirsən o qıza. Görə, vaxtın tapırsan. Amma 5 dəqiqə səcdə edib o öpüşü, məcazı məna da Allah'a göndər. O ürəyi Allah'a göndər. Ona xoş olar. Ya o sənə cavab. Ola çünki qız sənə cavab verməsin. Səni atkaz eləsin. Səni o pişlər. Allah atkaz eləməz. Göndər öz ürəyi və Allah'a, öz məhəbbət sözünü və Allah'a. O sənə cavab qaytaracaq. Çünki bunları hamısını Allah yaradıb. Sənin sevdiyin insanları da, səni sevənləri də Allah yaradıb. Budur ki vaxtını tapın. Vaxt var. Bəhanə gətirmək lazım deyil. Bəhanə gətirməklə siz yalnız özünüzü aldadırsınız. Allahı və bizi yox. Təşəkkür edirəm məni dinlədiyinizə görə.